göstereyim. Tanış olun. Bu gördüğünüz bebeğimiz 12'de 4 günlük fetus'tu. Allah bu gülür mənə necə. Burada hareketlerini izləyirsiniz. Hər iki əlləri, ayaqları. Görsən, dönür. Biraz uzaylılara oxşayırıq bu həftədə. Böyüdükcə keçirik. İki əlin qaldırıb yuxarı, ayaqları. Sən baxma. Baxma, cinsin görərsən, baxma. Nasıl fark edəcək cinsiyyətini dəmri özünə. Sizin bebeğiniz de böyle oynuyor mu? Veyahut da oynuyor mu bu həftələrində? Görmüsünüz mü? Size gösteriblər mi? Çok aktif uşaq, maşallah. Sağ salamat gəlsin. İnşallah.